Əziz tamaşaçılar, Cənubi Afrikanın Yohannesburq şəhərində isə bu gün səhər qar yağıb və bu sakinlərin böyük sevinci nəticəyib. İnsanlar gözlənilməz təbiət hadisəsinə şahid olmaq və möcüzəli qış mənzərəsini sər eyləmək üçün küçələrə axşıblar. Şəhərin az yaşlı sakinlərinin əksəriyyətinin həyatında bu ilk qar olub. Qar bu şəhərdə sonuncu dəfə 2012-ci ilin avqustunda yağıb.